Salam hörmətli izləyicilərimiz, hər birinizi xoş gördük. Bu yağışlı havada təmir yekunlaşmaq üzrə olan 4 otaqlı bu geniş həyətyanı sahəyə malik olan evimizin təqdimatındayım. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi evimizin həyətyanı sahəsinin işıqlanması möhtəşəm. Gül kollarından istifadə olunub, rəngbərəng. Həyətə daxil olan avtomobil qapısı üst hissəsinə çardaqda yığılıb. Tarqovu daşlardan üzlənilib həyətyanı sahəsi. Deyərdim ki, həyətyanı sahəsinə rahat şəkildə 7-8 avtomobil daxil ola bilər. Həqiqətən də geniş həyətyanı sahəsi var. Hörmətli izləyicilərimiz, qapısınacan asfaltdır. Bax, çöl qapının ağzına kimi asfaltdır. Yəni məktəbə, marşruta yaxın ərazidə 4 otaqlı, 2 mərtəbəli işıqlanma sistemi çox möhtəşəm. Evimizin üz görünüşünü göstərim dəyərli izləyicilərimiz. Bax, belə bu elə gözəl üz görünüşü var. Yerdən kürsülüdür. Daxil olaq evimizin iç sahəsinin təqdimatına. Hörmətli izləyicilərimiz, təmir yekunlaşmaq üzrədir. Bu ev satışda qalmayacaq. Həqiqətən çox tez satılacaq. Qranit metlaq gördüyünüz hissələr hamısı istipoldan təchiz olunub. Evdə təmir yekunlaşma işləri gedir. Bu hissədə yerləşir evimizin işıqlı, gözəl qonaq otağı yerləşir. Baxın dəyərli izləyicilər, vitraj şəbəkə pəncərə həyətyanı sahəsinə baxır. Həyətyanı sahəsinə də heç bir kənar pəncərə baxmır. Bu hissədə TV-stent yığılacaq, hamısı tam hazır şəkildə təhvil veriləcək alıcısına. Divar kağızları olsun, rəng çanaqları hər biri bir-birini tamamlayır, üzr istəyirəm. Burada yerləşir evimizin belə bir geniş, gözəl, işıqlı mətbəx yerləşir. Vitraj şəbəkə pəncərə həyətyanı sahəsinə baxır. Gördüyünüz kimi mətbəx üçün bu hissədə yer ayrılır. Bütün kommunallar da mətbəxdə mövcuddur. Bütün kommunallar var və sayğaza quraşdırılıb, tam hazır şəkildə alıcısına təhvil veriləcək. Burada sanitar qovşağı yerləşir. İkinci mərtəbədə də 3 yataq otağı yerləşir. Bu ev satışda qalmayacaq. Tez bir zamanda yaxınlaşıb bu evə sahib olun. Həqiqətən də həyətyanı sahəsi geniş, 2 sot yarım torpaq sahəsində inşa olunub. İkinci mərtəbədə 3 yataq otağı yerləşir. Bura sanitar qovşaq, ikinci mərtəbədə yerləşən sanitar qovşaq. Burada yataq otağından birincisi, bu hissədə digər yataq otağı. Buradan eyvana çıxış var, dəhlizdən eyvana çıxış var və bu otaqdan da eyvana çıxış var. Yəni 3 eyvanlıdır. Bu isə sonuncu yataq otağıdır dəyərli izləyicilərimiz. Start və qiymət 135 min manata təklif olunur. Real müştərilərdən qiymətdə razılaşmaq da olacaq. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Abşeron rayonu, Masazır qəsəbəsi.